Böyük Britaniyada Windsor qəsrinin ərazisində ənənəvi kral atçılıq şovu çərçivəsində Azərbaycanın 70 nəfərdən ibarət nümayəndə heyətinin ilk çıxışı olub. Azərbaycandan Britaniyadək böyük yol qət etmiş 15 Qarabağ atının iştirakı ilə nümayiş etdirilən xüsusi şov proqram tamaşaçılar tərəfindən yüksək rəğbətlə qarşılanıb. 5000 tamaşaçının tribunalarda və milyonlarla insanın ekran qarşısında canlı olaraq baxdığı 6 dəqiqəlik Odlar Yurdu tamaşasında süvarilərimizin at çapma məharətləri, eləcə də əsrarəngiz musiqimizin sədaları altında milli rəqslərimiz izləyiciləri valeh edib. Mayın 15-nə dək davam edəcək şovda Azərbaycan heyətinin daha 3 çıxışı nəzərdə tutulur. Həmin tədbirlər İngiltərənin böyük izləyici kütləsinə malik televiziya kanallarında və internet platformalarında canlı təqdim olunur.